Mən dünən Azərbaycan paytaxtında yer alan qoşulmayanlar hərəkatının zirvəsinə toxunmaq istəyirəm. Sizin bu toplantı ilə bağlı fikirləriniz və mövqeyiniz? Bilirsən, bu qoşulmayanlar hərəkatı mənasız bir hərəkatdır. Vaxtilə bir Yugoslaviyanın bir prezidenti vardı, Josip Broz Tito. Onun hoqqabazlığından ibarət idi. Çünki həmin devirdə sosialist düşərgəsində bir sovet dominantlığı var idi. Bu dominantlığa qarşı balans yaratmaqdan ötürü bu Josip Broz Tito vurnuxurdu və bu vurnuxmanın nəticəsi kimi də 1954-cü ildə bir Banduk konferansı olmuşdu və bu Banduk konferansından sonra bir sıra Asiya və Afrika ölkələri də bu qoşulmamaq məsələsində meyilli idilər. Nəticə etibarilə 1961-ci ildə belə bir təşkilat yarandı. Əslində bu təşkilatı 3-cü dünya təşkilatı adlandırmaq olar. Baxmayaraq ki, həmin devirdə Avropadan bir Yugoslaviya onun tərkibində var idi. O günləri, yəni təşkilatın özünün məlumatına görə Avropadan bir Belarusiya onun tərkibində var. Yəni qalan Avropa ölkələri ya inkişaf etmiş azad dünya ölkələri bu təşkilatın içərisində yoxdur. Və son məlumata görə təşkilatın 120 üzvü var. Səhv eləmirəmsə onun deməli 37-si Asiya ölkəsidir, 53-ü Afrika ölkəsidir, 25-i isə Latin Amerikası ölkəsidir və köhnə sosialist məkanından hələ ki, 3 avtoritar rejim həmin təşkilatın üzvüdür. Bunun biri Belarusiyadır, ikincisi Türkmenistandır, üçüncüsü Azərbaycandır. Qalan bir neçə keçmiş Sovet Respublikaları var ki, post-Sovet məkanında onlar müşahidəçi missiyası ilə həmin prosesdə iştirak edirlər, o cümlədən Ermənistan. Və o prosesin hara gedəcəyini izləyirlər. Nədən ibarətdir, Sevinç xanım? Bunun mahiyyəti nədir? Öz xalqlarına nə qədər zülm edən rejimlər varsa, hamısı bu təşkilatda birləşib. Öz ölkələrində nə qədər seçki saxtakarlığı ilə məşğul olan rejimlər varsa, hamısı bu təşkilatda birləşib. Öz ölkələrində siyasi məhbus düşərgəsi yaradan rejimlər bu qoşulmayan hərəkatının üzvüdür. Və deməli, öz ölkələrində insan haqlarına hörmət etməyən, xalqın rəyi ilə hesablaşmayan rejimlər hamısı bu qoşulmayan hərəkatın üzvüdür. Vərəsəlik hüququ ilə hakimiyyətin oğuldan atıya, nə bilim, arvada, qıza keçməsinin ənənəsini yaradan ölkələrin hamısı bu qoşulmayan ölkələrdədir. Və bilirsiniz, məhz bütün bunlara görə bu İlham Əliyevin marağına səbəb oldu bu qoşulmayan. Çünki onun düşüncəsinə, onun planlarına bu qoşulmayan hərəkat uyğundur. Amma Azərbaycanla bağlı ayrı ciddi problem var. Yəni, ərazisinin 20% işğal altında olan bir ölkə necə qoşulmayan ölkələr sırasında yer ala bilər? Bu çox ciddi məsələdir. Yəni bu bir anlığa diqqət yetirin. Bu deməli qoşulmayan hərəkatın. Bunların hamısı məsələn Türkmenistan, ya Belarusiya, ya nə bilim o Afrika ölkələri sadəcə olaraq bunlar mövcud sərhədlər daxilində öz varlıqlarını saxlamaq istəyirlər, heç nəyə qoşulmaq istəmirlər və necə deyərlər, belə ağrımaz başın prinsipi ilə hərəkət edirlər. Azərbaycanın ərazisi işğal altındadır və bu uzun müddət, yəni 26 ildən çoxdur ki, Azərbaycan əraziləri işğal altındadır. Və Azərbaycan necə qoşulmayan hərəkata üzv ola bilər və dünyanın taleyin həll eləyən beynəlxalq təşkilatlardan, böyük dövlətlərdən üz döndərib, dünya siyasətinə heç bir təsir imkanları olmayan, tamamilə mənasız bir quruma inteqrasiya olmaq Azərbaycanın yox, hakim rejimin maraqlarına uyğundur. Onlar bu rejimdə özlərini çox rahat görürlər. Məsələn, qonşu Gürcüstan niyə yoxdur həmin təşkilatda?
ərazilərin bir hissəsi işğal altındadır. Rusiya tərəfindən bilavasitə himayə edilən oyuncaq qurumlar tərəfindən işğal olunubdur. Eyni vəziyyətdə Azərbaycandır. Görürsünüz, Gürcüstan ora qoşulmur, amma Azərbaycan qoşulur. Gürcüstan qərbə inteqrasiya olur. Azərbaycan deməli şərqə inteqrasiya olur. Burada dediyim kimi Asiya, Afrika, Latin Amerikasının yarıtmaz hakimiyyətləri, xalqlarına zülm eləyən hakimiyyətləri ki, birləşmişdilər. Yəni bir təşkilat ki, Maduro kimi öz xalqına zülm eləyən birisin təşkilatın rəhbəri səviyyəsinə gətirib çıxartsın. Həmin təşkilatdan nə gözləmək olar? Bu təşkilat, yəni bu qoşulmayanlar hərəkatı diktator rejimləri üçün öz aləmlərində sakit bir məkandır və bununla öz ölkələrində manipulyasiya imkanları əldə etməkdən ötürü bir vasitədir. Adamlar deyək ki, ATƏT-də uğur qazana bilmirlər, çünki hər dəfə ölkənin içərisində siyasi məhbus probleminə görə, insan haqlarına görə, korrupsiyaya görə, monopoliyaya görə hədəfə gəlirlər, represiyalara görə hədəfə gəlirlər, azadlıqların təmin edilməməsinə görə hədəfə gəlirlər. Avropa İttifaqında həmçinin bilirsiniz ki, 19 oktyabr mitingindən sonra Avropa İttifaqının ən böyük deputat qrupları Azərbaycan hakimiyyəti ilə danışıqların şərq tərəfdaşlığı çərçivəsində danışıqların dayandırılması haqqında bəyanatla çıxış edib. Çünki öz xalqına belə münasibət bəsləyən bir rejimin Avropada hər hansı bir yeri yoxdur. Və necə deyərlər, Avropadan sıxışdırılıb çıxardılan Əliyev rejimi özün məhz bu 120 devletin içərisində, bunların içərisində kimlər var? O Əliyevlə birlikdə Atlanta muzeyində şəkilləri nümayiş etdirilən diktatorların hamısı bu qoşulmayan hərəkatında yer alanlardır. Şimali Koreya diktaturasıdır. O Afrikanın Ekvadorial Qvineya diktatorudur. Ondan sonra digərləri, yəni bütövlükdə bu məkanda yer alan diktatorlar, öz xalqlarına zülm edən diktatorlar və demokratiyadan uzaq olan rejimlər, seçki sisteminə riayət etməyən rejimlərin böyük bir hissəsi avtoritar, totalitar və diktatorlar rejiminin birliyi demək olar bu qoşulmayan ölkələrə. Əgər izləyicilərimiz o ölkələrin sıralamalarına diqqət yetirsələr, bunun açıq şahidi olarlar. Bir halda bu zirvə toplantısından söhbət gedir. Mən bunu zirvə toplantısı deməzdim. Buna deyərdim dəriyə gedən yol. Ona görə dəriyə gedən yol deyərdim ki, burada həmin o Atlanta muzeyində portreti, müasir diktatorlar lövhəsində portreti yer almış bir diktator estafeti ayrı diktatora verir. Yəni Maduro İlham Əliyevə verir bu dərə görüşündə rəhbərliyi ona verir. Bilirsiniz ki, Maduro öz ölkəsinin yarısına nəzarət etmir. Millət ayaqdadır, ona qarşı mübarizə aparır və onun hakimiyyətdən getməsi üçün yüz minlərlə insanlar Venezuelada mitinglərdə, nümayişlərdə, etiraz aksiyalarında iştirak edirlər. Maduro dünyanın 50 ölkəsi tərəfindən tanınmır və bir prezident kimi tanınmır və onunla dünyanın 50 ölkəsi və dünyanın həmin 50 ölkəsi ən qabaqcıl ölkələr hesab olunur və onlar o qoşulmayan hərəkatına aid olan ölkələr deyil. Hamısının mövqeyi olan ölkələrdir. Qoşulmayan nədir? Qoşulmayan mövqeysizlikdir.
Qarabağ boyda problemi olan, ərazilərinin 20% işğal altında olan bir ölkənin qoşulmayan hərəkatında yer alması ölkənin taleyinə biganəlikdən başqa və məsuliyyətsizlikdən başqa bir şey deyil. Bir anlığa düşünək, bu təşkilat bizə nə verəcək? Bu təşkilatın hansı imkanları var ki, Azərbaycan həmin imkanlardan yararlanmalıdır? Demokratiya gətirməyəcək, aydın məsələsidir. Rifah gətirməyəcək, aydın məsələdir. Çünki böyük əksəriyyətində sosial-iqtisadi kriziz yaşanan ölkələrdir. İnsan haqlarına hörmət etməyən ölkələrdir. Qabaqcıl texnologiya gətirməyəcək, çünki hamısı geridə qalmış üçüncü dünya ölkələridir. Və qabaqcıl düşüncə tərzi gətirməyəcək, idarəçilik mexanizmi gətirməyəcək, çünki bunların hamısı avtoritar, totalitar, diktator rejimləridir. Bir hissəsi hakimiyyəti vərəsəliklə alan deməli rejimlərdir. Seçki sistemi gətirməyəcək, çünki hamısı antidemokratik rejimlərdir. Mətbuat azadlığı gətirməyəcək, bunların hamısı mətbuatı boğan rejimlərdir və böyük əksəriyyəti dünya deməli insan haqları təşkilatı, mətbuatı müdafiə edən təşkilatlar tərəfindən mətbuat yırtıcısı deməli mükafatın almış ölkələrdir. Və yəni bu nə deməkdir? Azərbaycanı azad dünyadan ayırıb qeyri-azad dünyaya inteqrasiya etmək. Əslində İlham Əliyev hakimiyyətə gələndə Azərbaycan yarım azad ölkə idi və bu günləri Azərbaycan qeyri-azad ölkədir və qeyri-azad ölkə olduğu üçün özün o qoşulmayan hərəkatının diktatorları içərisində İlham Əliyev özün daha rahat hiss edir və Maduro'nun Bakıya gəlməsi, onun təmtəraqlı qarşılanması ölkə üçün əlavə problemlər yaradacaq və əvvəlcədən də bilirsiniz ki, Amerika Dövlət Departamentinin sözçüsü bu məsələ ilə bağlı öz fikrin ifadə etmişdi və bilirsiniz ki, azad dünya tərəfindən ignor edilən bir deməli öz ölkəsinə zülm edən bir dövlət başçısının Azərbaycanda belə təmtəraqla qarşılamaq onun ideallarına şərik olmaq deməkdir və biz çox təəssüf edirik ki, dünyanın öz xalqlarına zülm edən diktatorlarının Azərbaycanda Bakıda bu görüşü keçirildi və bu Azərbaycanın tarixində qara bir səhifə olacaq olaraq qalacaq.